Kanalımıza müraciət edən Cəlilabad rayonu Mikayeli kənd sakini Salih Məmmədov bildirir ki, bir ildir ki onun əlilliyinə görə aldığı aylık müavinət dayandırılıb. Deyir ki, bununla bağlı aidiyyatı qurumlara müraciəti də cavabsız qalıb. Vətəndaş həmçinin əmək qabiliyyəti olmadığı üçün yaşlı atasının məcburən ağır işlərdə çalışmalı olduğunu qeyd edir. Təfərrüatlar video reportajda. Cəlilabad rayonu Mikayeli kənd sakiniyəm. Bir ildir mənim pensiyam kəsilib. Bu pensiya ilə də bağlı mən bütün aidiyyatı qurumlara müraciət eləmişəm. Bütün aidiyyatı qurumlara. Amma bugün mənim pensiyamın bərpası haqqında heç bir aidiyyatı qurum, heç bir sənayət nümayəndə bir iş görmür. Mən Cəlilabad rayonunun Mikayeli kəndindən 35 kilometr Cəlilabad rayonunun mərkəzi xəstəxanasına gedirəm. Mən Elnur Azadxanovun qəbuluna düşə bilmirəm. Fərruxun qəbuluna düşə bilmirəm. Bütün Cəlilabad rayonunun mərkəzi xəstəxanasında hansı bu pensiya ilə bağlı səlahiyyətli həkimlər varsa heç biri mənim pensiyamla bağlı bir iş görmək istəmir. Mən özüm şəxsən deputatın muavini Elmar Nəsirovla əlaqə saxladım. O bildirdi ki, mən millət vəkilinə çatdıracam. Millət vəkilinə danışacam, sənin pensiyan haqqında bərpası üçün bir iş görəcəklər. Mən özüm 5 dənə əməliyyat olmuşam. 50 dənə kişilən 3 il banlisədə yatmışam. Amma bu günləri mənim pensiyam kəsilib. Mənim pensiyam bərpa olunmur. Niyə bərpa olunmur? Çünki bu pensiyanın arxasında birbaşa korrupsiya durur. Rüşvət xorluq durur. Bu günləri Cəlilabad rayonunun mərkəzi xəstəxanasında qruplaşmış bir banda yaradıblar. Banda. Hara gedirsən, mən biri oraya yönləndirir, səni qurum biri ora, biri bu tərəfə yönləndirir. Biri oradan pul istəyir, biri buradan pul istəyir. Mən bu günləri üç qüvvəmi itirmişəm. Dövlətdən bir gəlirim yoxdur. Əgər mən pensiyam haqqında mənim pensiyam bərpa olunmayacaqsa, mən işləyə bilməyəcəmsə, ailəmi saxlaya bilməyəcəmsə, mən bu günləri Cəlilabad rayon mərkəzi xəstəxanasında hansı həkimin qəbuluna düşə bilməyəcəmsə, onda mən bu günləri ölkədə niyə yaşayıram? Mənim torpaq sahəmi, 80 zincirdən qalan evimi satın mən Azərbaycan Respublikası vətəndaşına imtina edirəm. Gedim Avropa ölkəsində yaşayıram. O qardaş mənim təhlükəsizliyim təminatı çıxın bu ölkədən. O bəstidir da mən bütün çıxışlarımda çağırıram. Sahil Babayevi, aidiyyatı qurumları. Ay aidiyyatı qurumları mənim pensiyam haqqında bir iş görür. Bir ili mənim pensiyam kəsilib. Mən çox bərbad vəziyyətdə yaşayıram. Çətin vəziyyətdə yaşayıram. O inanmırsınız. O gəlin bütün aidiyyatı qurumlar sənaqlı mandalar. Gəlin mənim yaşayışımı araşdırın. Gəlin mən hansı vəziyyətdə yaşayıram. Hansı çətinlik vəziyyətdə içərisində yaşayıram. Mənim bir gəlirim yox. Sosial yardım almıram. Pensiyam bir ildir kəsilib. Mənim atamın 65 yaşı var, kariyerdə kürəkdə işləyən ola daş karxanasında işləyir. Bu ədalətsizlik deyilmi? Bu Allahsızlıq deyilmi? Bu haqsızlıq deyilmi? Yığışdırın da bu korrupsiyanı. Qaldırın da bu rüşvət xorluq yaradan. Dərəcüzlük yaradan. Mən bu günləri qonşu bacadan qohumlar əqrabadan 20-30 manat pul alıram. Mən bu günləri Cəlilabad rayonu mərkəzi xəstəxanasına 3 dəfə getdim, öldüm də mənim var. Yıxıldım, öldüm də mən. Mənim nəyim var ki, 30 manat yol pulu verəm Cəlilabad rayonu mərkəzi xəstəxanasına gedəm, hə? Mən özüm ürək xəstəsiyəm, ürək xəstəsi tapmışam. Mən bu günləri Cəlilabad rayonu mərkəzi xəstəxanasına 3 dəfə gedirəm. Bir də deyilə növbə yoxdur. Bir də deyilə həkim burada yoxdur. Bir də deyilə filan şey filan oldu. Bəsdirin də bu qədər Allahsızlıq elədiniz. Siz banda qrup yaradıbsınız orada. Yığışdırın mı korrupsiyanı? Qaldırın mı dələcüzlüğü? Rüşvət xorluğu yaradan. Bir il mənim pensiyam kəsilib. Sahil Babayev, sən görmürsən mənim bir il pensiyam kəsilib. Mənim kimi xəstə adamlar sən nə ilə pensiyasını kəsib doğrayırsan? Nə eləməliyik biz? Hara getməliyik biz? Necə yaşamalıyım? Qişin qış vaxtı mən bir metr oturana bilməmişəm. Heç bir yerdə işləmirəm. Dövlətdən bir gəlirim yoxdur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.